videoya keçməzdən əvvəl kanala abunə olub videonu bəyənməyi sizdən xahiş edirik. Diqqətiniz üçün təşəkkürlər. Bugün Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev hər kəsin gözlədiyi sərəncam imzalayıb. Prezident İlham Əliyev işğaldan azad olunmuş ərazilərdə Azərbaycan Respublikası Müdafiə Nazirliyinin həqiqi hərbi xidmət edən hərbi qulluqçularının aylıq vəzifə maaşlarını, Azərbaycan Respublikası Prezidentinin əlavəsinin müəyyən edilməsi haqqında sərəncam imzalayıb. Bir işğaldan azad olunmuş ərazilərdə Azərbaycan Respublikası Müdafiə Nazirliyinin həqiqi hərbi xidmət edən hərbi qulluqçularının müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları, xüsusi təyinatlı qüvvələrdə və əməliyyat briqadalarında xidmət edən hərbi qulluqçular istisna olmaqla aylıq vəzifə maaşlarını 2021-ci il iyulun 1-dən Prezidentinin əlavəsi müəyyən edilsin. Azərbaycan Respublikasının Müdafiə Nazirliyi və Azərbaycan Respublikasının Maliyyə Nazirliyi bu sərəncamdan irəli gələn məsələləri həll etsinlər. Bu sərəncam 2021-ci il iyulun 1-dən qüvvəyə minir. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.